Değerli izleyicilerim, her vaxtınız xeyir. Bugün sizə tərəvəzli kotlet hazırlayıram və reseptini sizinlə paylaşıram. Ekrandan oxuya bilərsiniz. Bir soğan, kartof, qabaq, kök, qiyməniz yağlı olsa daha ləzzətli alınar. 2 yumurta, cəfəri və şüyüd və ədviyyatlardan istifadə edəcəyik. İndi bütün tərəvəzləri yuyuruq, soyuruq. Daha sonra bir de yuyuruq, verəndədən keçirdirik. Qonağısınızsa kanala abunə olun, zəng işarəsinə basın, videonu baxın, xoşunuz gəlirsə like edin ki, kompüterin və ya telefonunuzun yaddaşında qalsın. Tez-tez belə videolarla qarşılaşa bilərsiniz. Tərəvəzləri rəndədən keçirdirik. Rəndədən keçirdiyimiz tərəvəzləri yaxşıca sıxmaq lazımdır. Suyu qalmasın. Baxın bu cürə. Bunun suyunu sonra şorbalarda da istifadə edə bilərsiniz. Və ya qapağı qoyub qızardarkən onu da əlavə edə bilərsiniz. Amma qızardarkən bu su bizə lazım deyil. Soğanın da suyunu çıxardırsınız, sonra əlavə edirsiniz. Və bundan sonra qiyməni, göyərtini ədviyyatlara əlavə edirik. Ədviyyatlardan duz. Mənim duzumun içində quru şüyüd var. Bir çimdik çiğli biberi. Paprika şirin. İstəsəz qara istiot əlavə edə bilərsiniz. Sarı kötü əlavə edə bilərsiniz. Mən bugün əlavə etmədim. Mən sarımsaq tozu əlavə elədim. 2 çimdik. Və indi bunu yaxşıca yoğuracağım. 2 yumurta əlavə etmək yadınızdan çıxmasın. Baxın, yaxşıca yoğurursunuz ki, hamısı bir-birinin içinə işləsin. Yoxsa qızararkən dağılar. Dağılmaması üçün bu vacibdir. Tavanı yaxşıca qızdırırıq. 1 xörək qaşığı dolusu hazırladığımız borşdan götürürük, tavaya yerləşdiririk və bunun hər iki üzünü, o üz, bu üz yaxşıca bişirmək lazımdır. Birinci üzünü 2-3 dəqiqə qızardırıq mütləq. Çevirəndən sonra üzərinə qapaq qoyuruq və qapaqla birlikdə də, qapağın altında daha doğrusu, 1-3 dəqiqədə bişiririk. İkinci üzü qızarır və içi də bişir. Beləliklə, haradasa bir 10 dəqiqəyə bütün kotletlərinizi qızartmış olursunuz. Çox ləzzətli alınır. Əminəm ki, xoşunuza gələcək. Həm qənaətli, həm faydalı bir yemək olacaq. Baxın, 2 dəqiqə keçəndən sonra çevirirəm. Gördüyünüz kimi hələ o qədər də qırmızı deyillər. Baxırsınız. İstəmirik ki, çox qızarsın. Onsuz da soyuyanda rəngini alacaq. Qızarmağa başlayır. O dəqiqə qapağı örtürük. Mən burada o hissəni çəkməmişəm. 10-12 dəqiqəyə hazır olur.
dəqiqədən sonra kotletləriniz hazırdır. Servis tabağına yığırsınız və nuşcanlıqla yeyirsiniz. Şərqiyə xanımdan bugünlük bu qədər. Hamınıza sülh və əminəmanlıq arzulayıram. Bərəkətiniz bol, canınız sağlam olsun. Gələn videolarda görüşmək üzrə. Xudahafiz.